Azərbaycanda ilk dəfə Argentina musiqiçilərinin konserti keçirilib. Daha çox tango rəqsi və serialları ilə dünyanın diqqətini özünə cəlb edən Argentinalılar bu dəfə Azərbaycanlı tamaşaçıları musiqiləri ilə təəccübləndiriblər. Argentina Musiqi Akademiyasının üzvləri Marta Ines Varela və Zulma Cabrera Azərbaycanda ilk dəfə olduqları üçün musiqimizlə yaxından tanış olmadıqlarını bildiriblər. Bununla belə Argentinalı musiqiçilər hesab edirlər ki, bu səfər onlara Azərbaycan musiqisini öyrənməyə imkan verəcək. Biz müxtəlif qruptan olan ifaçılar Akademik Argentina musiqisini təmsil edirik. Əminəm ki, bu konsert tamaşaçıların zövqüncə olacaq. Burada xüsusi olaraq tango musiqisini də ifa edəcəyik. Dünyanın bir çox ölkələrində konsert vermişik. İndi isə Azərbaycandayıq. Bu konsert iki ölkə arasında mədəni əlaqələrin qurulmasına xidmət edəcək. Biz sizin ölkənin musiqisi ilə daha yaxından tanış deyilik. Amma bu səfər bizim üçün çox məhsuldar olacaq. Argentinanın Azərbaycandakı səfri Carlos Dante Riva deyib ki, belə konsertlərin təşkili iki ölkə arasında mədəni əlaqələrin inkişafına xidmət edəcək. Səfirliyimiz 2012-ci ilin iyulundan fəaliyyətə başlayıb. Biz mədəniyyəti iki ölkə arasında əlaqə kimi seçdik. Azərbaycanla Argentina arasında musiqi əlaqələri qurmağa çalışdıq. Təəssüf ki, Argentinada Azərbaycan musiqisinə az-az rast gəlirik. Çünki sizin orada səfirliyiniz 2013-cü ildə yaranıb. Amma bu o demək deyil ki, Azərbaycan musiqisinə maraq yoxdur. Gələcəkdə səfirlik mədəni əlaqələrin inkişafı üçün bir sıra layihələr həyata keçirməyi planlaşdırır. Qeyd edək ki, Argentinanın Azərbaycandakı səfirliyinin təşkil etdiyi konsertdə Rumina Amoruso, İsmail Barile, Marta Ines Varela, Juan Pablo Sosa del Frade, Zulma Cabrera və Claudia Bergesinin ifasında Argentina bəstəkarlarının əsərləri səslənib.